Hərbinizə salamlar. Shopper Dashboard təliminin növbəti bölümündə xoş gəlirik və bu bölümde demək olar ki, təlimin ən önəmli mövzularından danışmağa başlayacağıq. Yeni məhsul araşdırması. Bildiyimiz kimi Türkiyə bazarına qədər çox boş bazar olsa da, yenə yəni də məhsul çox əhəmiyyətlidir. Yəni burada hər ağlınıza gələn məhsulu və yaxud hər tapdığınız məhsulu sata bilmərsiniz. Ona görə də məhsul araşdırması bölmələri bir neçə bölmədən ibarət olmuş olacaq. Burada müxtəlif strategiyalar, müxtəlif proqramlar və müxtəlif məhsul araşdırma üsulları görmüş olacağıq. Elə isə bu bölümde biz ilk növbədə TikTok və sizə döşüm gözəlindən satılacaq məhsullar tapmağa çalışacağıq və üstəlik məhsula alışdıran zaman nələrə diqqət etmək lazımdır və bizim araşdıracağımız məhsulların kriteriyaları nələrdən ibarət olmalıdılar görəcəyik elə isəcə məhsul kriteriyalarından başlayacağıq Deməli, ilk növbədə bizim axtaracağımız məhsulların, yəni satmaq istədiyimiz məhsulların bəlli, normal bir kriteriyaları olmalıdır. Bunlardan birincisi hansıdır? Birincisi vaq wow faktoru deyilən və yaxud x faktoru deyilən özelliyətdir. Yəni ekranda gördüyünüz kimi bəzi məhsulların it görünüşdə insanlara zərbə etmə özelliği var ki, bunu da vaq wow faktoru deyirlər. Yəni bu məhsulun hər hansı bir özelliği ola bilər, funksiyası ola bilər, işığı ola bilər, fərqli bir şey ola bilər. Yəni ilk növbədə məhsulu görəndə, əgər məhsul sizi təəccübləndirirsə, və alırsa wow deməli həmin məhsulda wow faktoru var. İkinci ən əhəmiyyətli kriteriya həmin məhsulun insanların hər hansı bir problemini çözməsi deyir. Yəni həll etməsidir. Buna da problem solving faktoru deyirlər. Yəni bu məhsul sizin həyatınızı asanlaşdırır, problemlərinizi həll edir. Bu iki faktorlar, yəni problem çözmə faktoru və wow özəlliyi, əgər ikisi də bir məhsulda varsa, deməli olarkı mükəmməl bir məhsul tapmısınız. Amma bəzən də olur ki, bu məhsulların heç Problem çözmə faktoru olmur və yaxud x faktor o qədər də güclü olmur. Bunları da bəzi marketinq üsulları ilə həll etmək mümkündür. Amma əhəmiyyətli olan məsələ ondan ibarət ki, bu bəseincəm kriteriyalardan ən azı ikisinə sahib olan bir məhsul tapmaq lazımdır ki, biz də həmin məhsulu reklam edəndə və yaxud marketinqdə məşğul olanda o qədər çox əziyyət çəkməyək. 3-cü faktor ondan ibarət ki, həmin məhsul bu məhsulu alacaq şəxslərin həyatına sığandırmalıdır. Yəni hər hansı bir problem həll edən məhsul tapdıq məsəl üçün, həmin məhsul insanların həyatına sığandırırsa, həm onların problemlərini çözürsə, həm də van wow faktoru varsa, deməli willing product tapsınız. 4-cü faktor həmin məhsulun hədiyyə ola bilmə özəlliyi idi. Bu çox zaman dekorativ əşyalarda və yaxud işıqlarda, masa üstü dekorasiya oyuncaqlarında və sərk kimi şeylərdə görünür, amma bu da çox önəmli vasitədir. Çünki ümumilikdə türk insanı və eləcə də biz də emosional olduğumuza görə sevdiyimiz insanlara hədiyyə verməyə xoşluyuruq. Ona görə də bu özəlliyi olsa daha yaxşı olar. Dərsənə olaraq da 5-ci kriteriya isə həmin məhsulun satılan və yaxud nə baxsa satılmış bir məhsul olmasıdır. Çünki Türkiyə bazarını yoxlayanda hazırki trendlərdən əlavə əvvəlcə Amərikada, Avropada, başqa ölkələrdə satılmış məhsulları da yoxlamaq mümkündür. Çünki həmin ölkələrə nisbətən Türkiyəyə həmin trendlər biraz gec gəldiyinə görə biz əvvəlki məhsulları da götürüb yenidən yoxlaya bilərik. Deməli bu 5 faktoru nəzərə alaraq biz məhsul araşdırması eləyəcəyik. Təbii ki, məhsulu seçəndən sonra həmin məhsullar üzərində fərqli bir araşdırma də eləyəcəyik ki, hansı məhsulları pazarlama və yaxud olmaz. Vəsaitəcək məhsulu da səslikdən sonra təbii ki, digər marketinq məsələlərinə məşğul olacağıq. Elə isə gəlin iş növbədə TikTokda bu cür məhsulları necə axtarmaq olar, onlara baxaq. Deməli, iş növbədə mən TikTokun masaüstü versiyasını istifadə edirəm, amma siz təbii ki, mobil versiyasında istifadə edirsiniz. Əvəzə bu normalda gəlib TikTok made me buy it falan kimi şeylər yazmaqdan ziyada biz ChatGPT-yə daxil oluruq və deyirik ki, bizə eyni ilə TikTok made me buy it formatında sözlər ver, amma həmin sözlər vasitəsilə mən TikTokda viral məhsullar tapa bilirim. Və Çəçib də bizə 5 dənə söz verib və həmin sözü hal-hazırda kopyalayıb yapışdıracağıq. Məsələn, TikTok viral finds. Bunu kopyalayıb bu hissəyə yapışdıracağıq. Və axtarışa verdikdə artıq önümüzə videolar və hesablar çıxmış olacaq. Məsələn, baxın, belə bir məhsul var, burada göründüyü kimi, izləyirik məhsulu. Burada 1.9 milyon nəfər izləyib həmin məhsulu. Bu məhsul 14 milyon nəfər tərəfindən izlənib. Belə bir LED məhsuldur. Bu məhsulu insanlar maşının arxasına yapışdır bilirlər və digər insanlarla zarafatlaşa bilərlər belə deyim. Və aşağı hissədə kommentlərə baxırıq. Məsələn, insanların çoxu bunu xoşlayıbsa və almaq istəyirlərsə, burada özlərini bildirəcəklər. Məsələn, biri yazır ki, I need this, yəni buna ehtiyacım var. Yəni shall I get this? haznə, yəni insanlar məhsul almaq istəyir. Nə qədər çox viral və insanların tərəfindən bəyənilən məhsullar silsə, si, bir o qədər işimiz rahat olacaq. Məsələn, bu məhsul 14 milyon izlənmişdi. İndi isə buna baxaq. Belə bir mükəmməl məhsulda həqiqətən burada gördüyünüz bu faktorunu görə bilirik artıq. Yəni su aşağıdan yuxarı hərəkət edir və bunu görən ilk insanlar təbii ki, reaksiya vermiş olacaqlar. Burada insanların da reaksiyasını görə bilirik. Məsələn, that's insane yazır. Wow works yazı. İnsanlar təcrübədən şey, bu necə işləyir. This is cool yazıb. Yəni insanlar artıq məhsulun necə işlədiyini öyrənmək istəyirlər. Çünki həqiqətən də dediyim kimi wow effekti və yaxud da x faktoru çox önə çıxan formada da burda. Fərqli məhsul yoxlayaq. Məsələn, biraz daha aşağı enə bilərik məncə. Yəni burda da həmin məhsullara bənzər məhsullar var. Düzdür, bunlar çox izlənib. Məsələn, bu 213 izlənib. Bizə daha çox Çox izlənən məhsullar lazımdır. Bu da məsələn top Amazon tərəfindən satılan məhsullar var. Bu axtarış sözündə özümüzə uyğun məhsullar tapdıqdan sonra həmin məhsulları save edə bilərik. Düzdür? Gələn dərsdə o məhsulları necə bir cədvələ yığmaq olar və digər şeylərə qeyd eləmək olar, onu göstərəcəm, amma məsəl üçün sizə uyğun olan, xoşunuza gələn bir məhsul topdunuzsa, həmin məhsula gəlin. Təbii ki, hesabınız var TikTok-da, yoxdursa açın və burdan save hissəsinə basın ki, məhsulunuz orada qeyd edilənlər hissəsində düşsün. Daha sonra dediyim kimi həm məhsul digər tərəfdən araşdıracağıq. Belə, burada TikTok-da elədiyimiz şey əcəb məhsullara baxmaq, həmin məhsulların çox güman ki, va wow faktoru önəmli olacaq, çünki TikTok-dadsa va wow faktoru daha çox önə çıxır və həmin məhsulları sevib eləməkdir. Burda əgər mobildən daxil olursunuzsa, mobil tərəfində daha yaxşı effektlər var. Məsələn, orada filtrləmə özelliği var ki, hansı dövr ərzində məhsulları göstərə bilirsə, o zaman da həmin dövrlərdən seçib, məsələn, son 1 ayda və yaxud son 2 ayda, lap köhnə dövrdə seçə bilərsiniz, çünki Türkiyə tərəfində dediyim kimi o qədər çox fərq eləməyəcək. Bu çün filtrləmələrlə müxtəlif məhsullar tapmanız mümkündür. Təbii ki, həmin məhsulları bir yerə qeyd eləməlisiniz ya da profilinizə elə profilinizə save vasitəsi ilə qeyd edə bilərsiniz. Dədim kimi bu ChatGPT-dən bizə lazım olan axtarış sözlərini mən sizə göndərəcəm. İstəsəniz bu axtarış sözlərini çoxalda bilərsiniz. Çünki bunlar normalda bizim ağlımıza gəlməcək sözlər de. Bizim ağlımıza gələn sözlər normalda TikTok made to buy və bu kimi şeylərdir amma ChatGPT bizə generate edib özü maraqlı axtarış sözləri verə bilər. Məsələn, TikTok recommended products verə bilər. Elə bunu da axtarmaq istəyirsinizsə, məsələn, bu hissəyə gəldim, yapışdırdım və yenidən axtardım. 30 milyon izlənmiş bir dənə məhsulu var. Məsələn, bu məhsula baxaq görək maraqlı gəldirəm məhsulu bu. Hmm, belə kafellərin arasını doldurmaq üçün bir məhsuldur. Hə, yəni artıq bu məhsulun həm wow faktoru var ki, belə asan şəkildə özünüz doldura bilisiniz kafellərin arasını, həm də ki, problem həll etmə özəlliyi var ki, məsələn, bu kafelləninası bucır qalanda, içində məsələn zibil yığılışır, insanlar bundan narahat olurlar, amma bu kimi alət vasitəsilə bunu rahat şəkildə çözmək olur. Üstəlik wow faktoru da çox nəzərə çarpandır. Bunu da məsələn sevirik, qalsın bizdə. Üstəlik Gördüyünüz məhsulları paylaşın, komment yazın, like edin ki, sizin alqoritmanız ona uyğunlaşsın və artıq TikTok sizin önünüzə o cür məhsullar çıxarsın ki, irəlidə də onlardan istifadə edə biləsiniz. Məsələn, belə bir məhsullar, bu məhsulu demək olar, hamınız görmüşük, dropshipping məhsuludur. Yenə bunu bəyənirəm. Gönüşümü va wow faktoru burada çox önəmlidir, amma heç bir problem çözmür. Amma va wow faktoruna görə sıfır insanlar almaq istəyirlər buna. Belə, dediyim kimi bu axtarış sözlərini, yəni mən tapdığım axtarış sözlərini sizə göndərilən maildə, yəni bu videonun bildirişi gələn maildə görmüş olacaqsınız. Elə oradan kopyalayıb yapışdıra bilərsiniz. Və dediyim kimi elə bunların özü bəsdir. Yəni çox dərinliyə gedib fərqli axtarış sözləri yoxlamaq lazım deyil. Zaten normalda hamısı bəlli məhsullara gedib çıxmış olur. TikTok tərəfindən bu qədər idi. Yəni TikTok tərəfindən zaten çox detallı araşdırma eləmək şansımız yoxdur. Çünki sadəcə biz məhsullara görə sizə di, həm məhsula olan marağı görə bilirik, insanlar bu məhsulu nə qədər çox sevdiyini görə bilirik ki, bizim üçün də əsas oldu. Ona görə də elə TikTok tərəfində buna önəm verməlisiz. Yəni bu məhsulu nə qədər izlənib, nə qədər like gəlib həmin məhsula və xod nə qədər çox insan məhsul almaq istəyir, kommentlərdə necə reaksiya verirlər, bunları görməyimiz yaxşıdır. Qalan dediyim kimi biraz daha vaxt ayırıb müxtəlif axtarış sözlərini yoxlayıb sizə burada verdiyim Və ya xot müxtəlif fil filtr, lə, lə, Chimabildə bu daha asandır. Müxtəlif vaxt aralıqlarında müxtəlif insanlar tərəfindən paylaşılan məhsulları görməkdir. İndi isə görək bu məhsulları sizəy dropshipping-dən necə tapa bilərik və ya xot sizəy dropshipping-dən bu cür məhsulları necə axtara bilərik. Əslində sizəy dropshipping tərəfində işimiz daha asandır. Niyə? Çünki buradakilər zaten tədarüklər olduğuna görə onlar çalışırlar ki, viral məhsullar tapsınlar və həmin məhsulları burdakı öz səhifələrinə yerləşdirmiş olsunlar. Yəni burada gördüyünüz məhsulların çoxu zaten çox satılan və Vidal məhsullar olduğuna görə burada işimiz daha asan olacaq. İstədik aşağı hissədə burada video produkts hissəsi var ki, bizim daha çox baxacağımız hissə bu olmalıdır. Çünki həmin məhsulların videoları varsa, çox güman ki, bu məhsullar TikTok-da və yaxud başqa platformalarda reklam olunurlar. Burada sol hissədə bəzi aralıqlar var. Məsələn, date aralığı var, yəni vaxt aralığı var, kateqoriyalar var ki, bu kateqoriyalara əlavə ehtiyac yoxdur. Çünki biz məhsullar axtaranda çalışırıq ki, Vidal və centiməsdolar satılan məhsullar olsun. Hələ ki heç bir niş, persona, kateqoriya bu kimi şeylərə daxil olmuruq. Price var, qiymət var. Bunlara hələ ki ehtiyac yoxdur. Listlər və minimuma qədər listə olunması, yəni minimum neçə mağaza tərəfindən listə olunması və maksimumda neçə mağaza tərəfindən listə olunması burada görünür. Burdakı mağazaların çoxu xarici mağazalar olduğuna görə, yəni həmin mağazalar xaridə satış etdiyinə görə, çox mağaza tərəfindən satılmasında problem yoxdur. Yəni ona görə də biz rahat şəkildə burdakı mağazalardan çox listə olunan məhsulları seçib yoxlaya bilərik. Təbii ki, digər araşdırma maraqlı olduqdan sonra. Ocaqdır də məsələn belə bir məhsunun üzərinə gəlirik. Burada belə bir lampa var. Mən görmüşəm bu lampanı əslində. Siz də çox güman ki görmüsünüz. Məsələn belə şüşə qutu daxilində lampa var və həmin lampanı da bura yerləşdiriblər. Bunun çoxlu videosu var bu arada. Yəni burada çox güman ki özləri çəkibazlıblıblər və müxtəlif istifadə vəriətlərini göstəriblər. Yəni nələrdə istifadə eləmək olar, harda istifadə eləmək olar nəzər istifadə edə bilərlər, onları göstəriblər. İndi isə bu hissəyə gəldikdə biz inventori hissəsinə və burdakı warehouse və digər şeylərə baxmış olacağıq, çünki bizim üçün əhəmiyyətli olan bunlardır. Məsələn, biz burada all inventory-yə baxanda bütün inventorini, yəni bütün inventarı və üçüncü tərəfin inventarını və fabrikanın, yəni fabrik inventarını ayrı görürük. Və burdan shipping from hissəsinə gələndə, əgər burada China warehouse varsa, təkcə, yəni səhv bu məhsulun istehsal olduğu verhaus varsa, yəni anbar varsa, bu məhsul o qədər də çox satılan və tələb olunan məhsul deyil. Niyə deyəcəy olursunuzsa, çünki normalda droshipillər bunu edirlər. Məsələn, əgər bir məhsul çox satdırsa, onlar artıq həmin verhauslardan, yəni Çin verhauslarından, anbarlarından fərqli ölkələrin anbarlarına gətirmiş olurlar və bu o deməkdir ki, həmin məhsul çox satdır. Məsələn, indi ümid edirəm ki, ona örnək bir məhsul tapa biləcəm sizə, axtarım həmin məhsulu bizə deyə. Məsələn, elə yuxarıda verhauslar var, burada US verhaus yəni Amerikanın verhasına daxil olsaq çox güman ki burada Amerika anbarına gətirilmiş məhsullar görəcəyik. Bu o deməkdir ki həmin məhsullar Amerikada çox satılır, ona görə də çəkiblər Amerika anbarına ki daha sürətli şəkildə shipping həyata keçirsinlər. Burada da aşağı endikdə biz ilk növbədə bəzi kateqoriyalara baxmış olacağıq. Burada list hissəsində ən çox satılan məhsullar da 90 ən çox listdə olan məhsulların önümüzə çıxması lazımdır. Məsələn, belə bir məhsul var, bunu çox güman ki, görmüsünüz, bu dropshipping məhsuludur. Bu da dropshipping məhsuludur. Bu da dropshipping məhsuludur. Hətta Türkiyədə satanlar var. Bu da dropshipping məhsuludur. Bunlar da, bunlar da demə var, burdakı hər şey dropshipping məhsuludur. Təkcə sizə lazım olan bunları araşdırıb bu məhsulda dropshipping məhsuludur ki, biz də satırdıq məhsuldan Daha sonra bu da dropshipping məhsuludur. Bu da, bu da, demək olar bu daşı hər şey dropshipping məhsuludur. Siz lazım olanı təkcə bu hissədə həmin məhsulları araşdırıb, dediyim kimi lazım olanları save edib, daha sonra sevədiniz məhsulları nəzarətlərdən, yəni digər filtrlərdən də keçirib ki, onları irəlidə bəsiləcəyik. Həmin filtrləmələrdən keçirdikdən sonra yoxlamaqdır. İndi isə məsələn elə burdakı məhsulların birinə daxil olaq və aşağıya endikdə həmin məhsulun shipping from hissəsindən China Warehouse və US Warehouse gördüyünüz kimi həm Amerikan barında, həm də Çin anbarında var. Bu deməkdir ki, bu məhsullar çox satılan məhsullar olduğuna görə bunu çəkiblər Amerikan bazarına. Məsələn, belə bir dropshipping məhsulu var, çox gümanınız da görmüsünüz. Masaj aparatı kimi bir məhsuldur və bunun da aşağı hissəsinə gəldikdə shipping volume hissəsindən China və US-i görə bilirik. Təbii ki, burdakı verhəstələr dəyişib, Almaniya, Avstraliya, Kanada və s. shipping verhəstələrinə baxa bilərik, amma bizim üçün əhəmiyyətli olan iç növbədə Amerikada çox satılmaqdır. Amerikada çox satılırsa, çox güman ki, biz bunu Türkiyədə də və yaxud dediyim kimi digər o kiçik ölkələrdə də yoxlaya bilərik. CJ tərəfində dediyim məntiq bundan ibarət idi. Yəni iş növbədə biz bu hissədə aşağı indi də video products deyilən trend və yaxud trend products hissəsində də baxa bilərik. Burdakı məhsullara baxacağıq. New products bunlara da baxa bilərik. Bunlara baxacağıq və xoşumuza gələn, wow faktoru çox olan Hətta problem çözmə özelliği olan, yəni problem solveq özelliği olan, normalda xoşumuza gələn məhsul, yəni görüb xoşumuza gələn, bəyəndiyimiz məhsulları save edəcək. Növbəti olaraq da biz ver hallara baxacağıq. Yəni bir warehouse-dən US warehouse-u seçərək və ya xoç tijer warehouse-ları seçərək bu hissədə olan, yəni bu warehouse-larda olan məhsulları hər növbədə biz list olaraq sıralayacağıq. Yəni ən çox list olunandan ən az list olunana qədər və ən çox list olunanlar da təbii ki, ən çox satılmış və ya hazırda trend olan məhsullar olmuş olacaq. Və həmin məhsullar arasında da dediyim kimi xoşunuza gələn məhsulları sev edirsiniz. Buların linkini yaddaşa yazsaz olar çünki burada sev elmə özelliği bildiyim qədərli yoxdur. Ya da var, məndə fikirlərim. İstəsəz burada acaq hesab açıp sev edə bilərsiniz, orada qalsın. Siz də məsələn bunun linkini elə burdan birbaşa götürüb kopyalayıb Hər hansı bir mesaj kimi dostunuza da göndərə bilərsiniz, bir Word faylının içində saxlaya bilərsiz ki, növbət dərslə təbii ki bu cədvə hazırlama və sər bunlardan bəsiləcəyik. Ümumilikdə sizdə də, də məhsul araşdırması bu şəkildə idi. Beləcə daha bir bölümün də sonlanacağıymış olduq. Təbii ki növbəti bölüm də məhsul araşdırması ilə bağlı olacaq. Elə isə izləmədə qalmağı unutmayın. Təlimin növbəti bölümündə görüşərik.